Salam əzizlər, implantasyon urologiya. Doktor Akbar Şah. Demək, bugün operasyon bölümdə, yəni operasiya şundaq bölədigən xonada implantasyon urologiya haqqında gəpləsək. İmplantasiya deyəndə biləsiz implantlar. Bu sahə, bu termin işlədilir köpüncə stomatologiyada. Yəni çiyinizə implant qoyğəndə, yəni təşqaridəki çişi oranını qoplayıcı, oranını basıcı qandaydır implant qoyğəndə, o implant işlədilir. Urologiyada ham implant işlətilir. Hayran bölüşünüz mümkün, qanday implant bölüşü mümkün. Urologiyada implantlar 3 xil qrupaga bölünədi, 3 xil qruqga. Demək, birincisi, bu qandaydır hayat sifatını yaşlıcı implantlar. İkincisi, funksiyası büzülgən, azalarının funksiyasını tamamlayıcı implantlar. Və üçüncisi, kosmetik defektini, yəni qandaydır defektini oranını qoplaş məqsədli qılınan implantlar bölünədi. Demək, kosmetik defektin tikiləcəyi implantlara bölünmüş. İmplantlar içində odatda əgər bemor moyaklərdə operasiya bölgən bolsa, moyaklarının birini alıb təşləşkən bolsa, bemorga kosmetik defektini oranını başmaqsad da implant, yəni moyak implantı qoyuladı. Bu xuddu moyak formasını, şəklini qaytaruvchi içində fizrastvor yoki maxsus gel bölgən şişəsimon, mənə ekranınızdə görüb duruşunuz mümkün. Şişəsimon rəngdəki implantını işlətilədi. Və ondan keyingi implant bu funksiyası büzülgən azanı tikləş, funksiyasını tikləş məqsədi işlətilən implant. Bu implant, yəni suni sfinkter deyilədi. Tur operasiyasından keyin, yoki prostata ektomiya operasiyasından keyin, totalni prostata ektomiya operasiyasından keyin, sfinkterlərinin işləməsləgi xüsabı gə, bemorgə sfinkterinin vəzifəsini bacavucu suni sfinkter ornatılıdır. Mənə ekranınızdə qoşuqınız mümkün, suni sfinkterini və bu sfinkter sidik yolunu qıskənləgi xüsabı gə sidikini uşləb verədi. Sidikini uşlanılməsləgi kəsəlləgini aldın alış üçün uş bu funksiyanın bacavucu implant. Və axırgi implant bu xayat sifatını yaşlayıdgən implant, bu qopçilik ərkəklərə qızıq qoyuluşu mümkün. Hazırgi kündə Evropada 45-dən oşkən ərkəklərdə əgər erektiv disfunksiya qüzətləyətkən bulsa və heç qəndəy dara, yox ki, qəndəydir operasiya, yox ki, qəndəydir maiz yordan verməyətkən bulsa, psixoterapiya xəm yordan verməyətkən bulsa, yox ki, sürünkəli kəsəliklər xoqlanan saxırın zəbiyyəti xəm bulsa, bu implant işlətlədi və bu implantın namını bemorunun cinsi olatını içindeki kavernoz telalarını, yani kavernoz telalarını oranını qoplayıcı implant, falloprotez işlətlədi. Və falloprotezinin 3 xil türü var. 1 komponentli, 2 komponentli və 3 komponentli. Bunlar bir-birdən qulaylıqı bilən farklanadı və yenə xəm küçəyənliqi bilən, məsələn, 3-cü 3 komponentli implant 1-ci və 2-ci qarəgəndə əncə qulay xüsablanadı patientkə və cinsi olatının qozqalışını, cinsi olatının turğunluqını saxla verədi. Əzizlər, salamat bəlin. Doktor Akbar Şah. Hayatdan ləzzət alin.